Sabir Əhmədli, dərs, ixtisarla. Məktəbin direktoru çıxışda pilləkən başında dayanıb, gözünü darvazaya dikmişdi. Siniflər boşdu. Yaxın evlərdən 5-10 şagird gəlmişdi. Onlar da eləcə dəhlizdə, həyətdə girlənib, harasa itdilər. İçəridə bir neçə müəllim vardı. Budur, ikisi də gəldi. Rəng ruhları qaçmışdı. Orası aydındı niyə? Hər iki müəllim üst qapıdan gəldi. 10-15 dəqiqə qabaq orada Şərifzadə küçəsinin Kiyev prospekti ilə kəsişdiyi yerdən avtomat atəşi qopmuşdu. Nəqliyyat işləmirdi. Avtobus yox idi. Deməli, piyada gəliblər. Nə atışma idi? Direktor soruşdu. Müəllimin dilli dilavəri söylədi. Tankdan atırdılar. Tankın üstündə soldatlar vardı. Yerdə də atırdılar. Kimə atırdılar? Nə üçün atırdılar bilmək olur ki? Bir jüqülü ötdü. Onu da vurdular. Yoxsa küçədə kimisə... Hə, hara gəldi atırlar, dedi bu biri müəllim. Heç ağlımıza gəlməzdi. Gündüzün gün ortasında bu qudurmuşlar belə iş tutarlar. Bir də gördük, lap yaxınlığımızda şilədilər. Qaçıb bir təhər yaxındakı evin blokuna girmişik. Neçəsi dükana, mağazaya soxuldu. Xətər yetirmədi. Vallah bilmədik. Ötüb getdilər. Biz də evlərin arası ilə qorxa-qorxa gəlmişik. Lap quduzlaşıblar. Ağına bozuna baxmadan atəş açırlar. Qurtarmadı. Qırdılar, rüyəkləri soyumadı. Direktor çönüb getdi və sifariş göndərib məktəbə gətirdiyi müəllimlərin bu hala düşməyində özünü təksirkar bilsə də üstünü vurmadı. Müəllimlər direktorun ardınca içəri keçdilər. Direktor dərsə devamiyyət adı altında bir ayağı üstə yığıncaq keçirəndə iki rəfiqədən biri dilləndi. Nəqliyyat işləmir, yollar qarışıqdır. Belə halda körpə uşaqların məktəbə gəlməyi təhlükəlidir. Hələ atışma da gedir bəzi yerlərdə. Alatavada bərk atışma olub. Elə ev yoxdur ki, ona bir xətər çatmasın. Neçəsini şəhidlər xiyabanında dəfn eləyiblər. Məktəb işləməli, dərs keçilməlidir. Məsələ belə qoyulub. Xalqımızın başına müsibət gəlib. Haqsız yerə qan tökülüb. Evlərdə yastı. Lakin bu bizim ruhumuzu öldürməməlidir. Hamı bilirdi. Komendant kəskin şərt qoyub. Bütün maarif müəssisələri, uşaq bağçaları, körpələr evi işə başlamalıdır. Uşaqlar məktəbə gəlməli, bağçaya, körpələr evinə verilməli idi ki, valideynlər zavodlara, dəzgah arxasına getsinlər. Xəbərdarlıq edilmişdi. Kim, hansı məktəb işləməsə, Bakı komendantlığı bunu itayətsizlik kimi qiymətləndirəcək və həmin məktəb, həmin maarif şöbəsi barədə ölçü götürüləcək. Direktor müəllimlərdən rica etdi, yalvardı. Qorxurdu, vəzifədən çıxar, partbiletinə alarlar. Ay yoldaş direktor, sən niyə əsirsən? Partbiletlərdən mərkəzi komitənin qabağında tonqal qalamışdılar. Hardasa atışma olur. Avtomat şaqqıldayırdı. Kimi isə ötdüyü yerdəcə güllüyə qurban edirdilər. Hər gün şənbə gecəsinin bir-birindən müthiş sorağı söylənilirdi. İkinci növbənin uşaqlarının gəlişi daha çətindi. Axırıncı dərs qaranlığa düşürdü. Gülzar müəllimənin sinfi ikinci növbədə idi. Sənin uşaqların gəliblər, dedi direktor. Ürəyində müəlliməyə minnətdarlıq oyandı. Tapşırıq belə idi. Söhbət aparın, uşaqları sakitləşdirin. Qaranlığa saxlamayın. Güya uşaqlar hamısı birdən itirlərdi. Güya onların bəstəboy, istəkli müəllimləri bir yayğın güllədən ölər, yaralanardı. Bəs niyə soraq tutmayıblar bu neçə gündə? Nə onlar bundan, nə də bu onlardan. 32 uşaqdan 18-i gəlmişdi. Gəlməyənlərin yeri boşdu. Boş qalmış partalar ah çəkirdi elə bil. Necə gəldiniz uşaqlar? Soruşdu müəllimə. Elə bil nə qanlı atışmalar olmuşdu, nə bir həftə məktəbə gəlməmişdilər. Müəllimə həminki geyimində, sual da həmin ahənglə. Ona görə də uşaqlar çaşdılar. Müəllimə sinifin ən danışqan oğlanına göz qoydu. Hə, bu başlasa, qatıb qarışdıracaqdı. Amma hamı bilirdi ki, müəllimə onu çox istəyir. Həm də sinifdə, haçan nə baş versə, Gülzar müəllimə həməncə çatdıran bax bu cibildiz məqsəd olurdu. Mən aydın sənuvər bir gəlmişik müəllimə. Sakitlikdirmi sizin məhlədə? Müəllimə, bizim qapının ağzında bir tank dayanıb. Bəs sonu niyə gəlməyib? Müəllimə məqsədlə bir partada oturan qızı soruşdu. Kimsə dilləndi. Qəhərdənmi, qorxusundanmı sinfə göz dolandırdı. Məqsəd dil dodağı təpinmiş halda tezcə dedi. Onun müəllimə, sonanın qardaşı ölüb. İlk partada təkcə əyləşmiş Zivər soruşdu. Siz şəhidlər xiyabanına getməmsiniz müəllimə. Sonanın qardaşını orada dəfn ediblər. Şəkili də qəbrinin üstündədir. Bundan sonra hamı sustu. Müəllimənin indi ağlına gəldi. Onun uşaqlarının əgər yaxın bir kəs əlak olmuşdusa, bir dəqiqə sükutlə ayağa qalxıb dayana idilər. Bax, bu düz olardı. İndi müəllimə
başqa boş partalara baxmaqdan çəkinir, soruşmaqdan yayınırdı. Qədirin də əmsi Tiflis prospektində tankın altında qalıb, dedi Məqsəd. Geri qanırılıb arxasındakı boş partiya vurdu əlini. Uşaqlar müəlliməyə baxdı. Müəllimə də bilmədi nə desin. Balacaların ürəkləri dolu idi. Gözləri uşaq qəlbinin çəkə bilməyəcəyi ağrıdan, qorxudan böyüyüb, eləcə donuqlaşmışdı. Müəllimə, dedi, qəzetlər düz məlumat vermir. Yalnız Bakıda ölənlərin sayı 300-dən çoxdur. Komendant gizlədir. Atam deyir, əgər toqquşmada ölənlərin sayı 100-dən artıq olsa, gərək bu işə BMT-də baxılsın. Məqsəd tizcinək yerindən atıldı. Mən öz gözümlə görmüşəm, müəllimə. Müəllimə, atam canı and olsun Allaha, öz gözümlə gördüm. Yalan demirəm. Niyə yalan deyirəm? Budur, deyib çantasını dartışdırdı. Əlini soxub oradan qəzetə bükülmüş bir şey çıxartdı. Bir əlin gücü çatmadı. İki əli ilə yapışdı. Çanta qarışıq birlikdə götürüb partadan çıxdı. İcazəsiz cumdu müəllimənin masasına. Əllərini soxub bürməni çıxartdı. Taqqıltı ilə qoydu sinif jurnalının üstünə. Hamı boylandı. Müəllimə ehmalca qəzet bükülüsünü araladı. Açdı. Bu nədir məqsəd? Bunları tankdan atırdılar. Həh, bizim küçədə çoxdur. Eləsi vardı, qana bulaşmışdı. Onu gətirmədim. Evdə neçəsi var? Məhlədən yığmışıq. Doğrusu, tankların daş atmağı müəlliməyə də uydurma kimi gəldi. Bir qarış uzunu, biləkdən yoğun lülə daşdı. İki başdan mişarla kəsilmişdi. Müəllimə onu tərpədə qaldırmaq istədi. Ağırdı. Bir daş parçasını tək əllə qaldıra bilməyəcəyindən utanıb, iki əlli də qaldırmadı. Hamar daş lüləsi təkər kimi masa üstə dığırlananda, Məqsəd yenidən atılıb daşı saxladı. Düşsə, bircə adamın ayağına toxunsa sındıracaqdı. Çox ağırdı, elə bil, içinə qurğuşun doldurmuşlar. Müəllimə, onu mən gətirmişəm. Bilirdi müəllimə, nigarandı. Məqsədin bu ağırlıqda daşı çantasına qoyub, uzun yol boyu piyadaca gətirməkdə məqsədini soruşacaqdı. Bu uşaq soruşmadan cavab verdi. Sərgimizə qoyacaq. Hə, məktəbdə hər sinifin sərgi guşəsi vardı. Tapdıqları, düzəltdikləri maraqlı əşyaları orada qoyub saxlayırdılar. Bir də müəllimə, mən bir bayatı yazmışam. Ged əyləş, dedi müəllimə. Məqsəd, daş mərmisini masanın üstə qoyub qayıtdı yerinə. Uçaskovumuzu da öldürüblər müəllimə. Müəllimə istədi desin, bilirəm. Bayaq kimdənsə eşitmişdi. Uşaq elə bir qəssən bir də söylədi. Bizim məktəbə gəlirdi, ha. Kök kişi idi, bura baxırdı. Bizim məktəb onun sahəsi idi. Müəllimə, bilirsiniz necə olub? Bir oğlan keçirmiş, soldat yaxınlaşıb qapını kəsib. Avtomatın qundağı ilə elə vurub ki, ordaca yıxılıb yerə. Sahə müvəkkili öz maşınında ötürmüş oradan. Saxlayıb maşını düşüb gəlib. Görüb, soldata deyib, niyə vurdun onu? Soldat avtomatı çevirib, Uçaskovunun da ortasından. İki güllə vurub. Dünən olub müəllimə. Axırıncı dərslərə keçmədilər ki, uşaqlar qaranlığa düşməsin. Belə dərsin bircəsi də bəsdi. Çən çiskinli havada müəllimə öz sinifi ilə birgə çıxdı. Düşdülər. Müəllimə onları böyük işlək yolunu otayına keçirtdi. Dönə-dönə tapşırdı. Balatavada uşaqlar keçmiş daş kərxanasının yerində törənmiş, qanlı gölün yaxınlığından keçən torpaq çığırla uzaqlaşdılar. Tez getdilər. Yüngülləşmişdilər. Həm ürəkləri boşalmış, həm də çantalarında gəzdirdikləri gilizləri, qəlpə qırıqlarını, daş mərmiləri buradaca töküb vermişdilər məktəbə. Direktorun göstərişi vardı. Atışmadan nə düşüb, nə qalıbsa gətirsinlər. Bir neçə də maşın gəlmişdi məktəbin qapısına. Maskviç, jügullərin qanadı əzilmiş, burnu ovulmuşdu. Salamat olanı da vardı, amma onların da elə bil içi düşmüşdü. Zədələnmiş qol qanada qapıya astar taxılmışdı. Gün ötəcək, quruyacaqdı. Üstdən öz rəngi çəkiləndə sezilməyəcəkdi.